Salam, hörmətli izləyicilərimiz, xoş gördüm sizləri. Bu gün Masazır qəsəbəsində sizlər üçün eksklüziv, yalnız bizim səhifədə, bizim kanallarda, saytlarda görə biləcəyiniz möhtəşəm 2 sotda 1 mərtəbə 5 daş kürsülü, 3 otaqlı şəxsi həyət evimizi sizlərə təqdim edirik. Masazır qəsəbəsində yerləşir, 6 saylı məktəbin düz yanında 50 metrliyində yerləşir. Hörmətli izləyicilərimiz, bax bu cür gözəl çardaqlı evimiz bir mərtəbə şəxsi sahibi özü üçün tikib 10 il bundan qabaq. Bax bu cür darvazası var, mərkəzi kanalizasiyası, suyu, işığı, qazı, interneti və sağazları mövcuddur. Həyətinə də 3 maşın daxil olur. 5 metrin 12 metrə uzunluğunda həyəti var. Əlavə evin yanında da həyəti var. Həm əl qapısı, həm darvazası mövcuddur. Mərkəzi kanalizasiya. Hörmətli izləyicilərimiz, evimizin istilik sistemi kombi, görürsünüz burada bulağı da var. Kombi də işlək vəziyyətdə. Quru zirzəmisi var. Keçib 1,5 metr hündürlüyü var. Yerlə arası burada da trapı mövcuddur. Evimiz paket kupçadır, hörmətli izləyicilərimiz. İpoteka qaydasına, şərtlərinə tam uyğun vəziyyətdə evin pəncərələrini görürsünüz, dəmir barmaqlar mövcuddur. Məktəblə evin arası, hörmətli izləyicilərimiz, 50 metr 6 saylı məktəblə arası. Yalnız ev bizdədir. Bizim vasitəmizlə evə baxış keçirdə bilərsiniz, hörmətli izləyicilərimiz. Şəxsi müştərimizin evidir. Evimiz, bax görürsünüz, girdiyi evin isə 3 otaq, üçü də 94 kvadrat yaşayış sahəsi var və 94 kvadratın hamısı yerdən, döşəmədən parket, özü üçün təmir olunmuş həyət evi. İçində də evimizin bütün əşyalı satılır, hörmətli izləyicilərimiz. Nə görürsünüzsə qiymətə daxil qalacaq. İlk öncə salondan başlayırıq. Bax bu möhtəşəm evimizin salon hissəsi görürsünüz, hörmətli izləyicilərimiz. Böyük salon var. 33 kvadrat salonumuzun sahəsi mövcuddur. Görürsünüz, evin içində nə görsəz qiymətə daxil qalacaq, hörmətli izləyicilərimiz. Bax 90 kvadratda kondisioner mövcuddur. Stol hamısı təzə, künc divan, burada komod var, kondisioner var. Pərdələrinə kimi, hörmətli izləyicilərimiz, sizə düşən ancaq şəxsi əşyalarınızı götürüb gəlib bu evdə yaşamaqdır. Evdəki bax 4 dövrəmə, hörmətli izləyicilərimiz, qoşadaş, 4 dövrəmə qoşadaş, möhkəm bünövrəsi və başında, ikinci mərtəbənin başında payasa kəməri mövcuddur. Evimiz çiçək kimi ev, döşəmə parket. Qiymət 103.500 manatdan satışa çıxır. Real müştəri olsa yenə də qiymətdə cüzi endirim olub razılaşacaq. Bu bir yataq otağımız. Bax, yataq otağında da mebel dəstimiz mövcuddur. Döşəmə həmçinin parket, bütün əşyalar qiymətə daxil qalır. Evdən heç nə götürülməyəcək. Nə görürsünüzsə heç nə götürülməyəcək evdən. Burada da detski uşaq yataq salonu mövcuddur. Qiymət 103.500 manat. Real müştərilərə endirim olunacaq ki, ev satılsın, hörmətli izləyicilərimiz. Uşaq yataq otağımız. Evimizdə bir salon, 2 yataq otağı, böyük mətbəx, yemək masası ilə bir yerdə və bir ədəd sanitar qovşaq 2 sot torpaq sahəsinin içindədir. Bu da sanitar qovşaq hissəmiz. Bahalı asma tavanla bir yerdə. Burada masaj duş funksiyalı duşumuz da mövcuddur. Bax bu cür. İndi isə möhtəşəm mətbəximizə keçək. Bu isə mətbəximiz. Mətbəximiz 2 kompleksdən ibarətdir. Bişir, düşür yeri və oturub yemək yeyib istirahət yeri ayrıdır. Burada görürsünüz soyuducu, paltaryan, bahalı fırın, hamısı qiymətə daxil qalacaq. Aspirator, qaz, soyuducu, hər şey qiymətə daxil qalacaq, hörmətli izləyicilərimiz. Buradan isə istirahət zonasına keçirik. Burada həm yemək yemək, həm oturub istirahət eləmək üçün əlavə yer ayrılıb. Bax burada da televizor, paltaryan, hər şey buradadır, hörmətli izləyicilərimiz. İşıqları yandırdım. Televizor, paltaryan, hər bir şey, hörmətli izləyicilərimiz, nə görsəz qiymətə daxil qalacaq. 2 sot torpaq sahəsində yerləşir. Həm torpağın, həm evin Paket kupçası var, ipoteka şərtlərinə tam uyğun vəziyyətdədir. Qapılar bahalı, ağır və əl işləmələri, əl işləməli qapılardır. Bax bu cür hörmətli izləyicilərimiz, möhtəşəm evin sizin ixtiyarınızda. Kimin nə sual varsa videoda qeyd olunan nömrə ilə əlaqə saxlasın, dərin izahını vermək bizlər üçün sizlərə xidmətdən zövq alırıq, hörmətli izləyicilərimiz. Bir daha xatırladıram, Masazır qəsəbəsi 6 saylı məktəbin düz qarşısı 2 sotda 3 otaq 94 kvadrat kupçada əks olunmuş sahəsi mövcuddur, 3 otaqlıdır. Qiymət 103.500 manat. Real müştərilərə qiymətdə endirim olunacaq. Diqqətinizə və izlədiyiniz üçün sizlərə təşəkkür edirəm.